30 ilə yaxın vaxtda Azərbaycanın işğal altında qalan dəmir yol xətləri yenidən bərpa olunacaq. Bundan başqa Qarsdan Naxçıvana dəmir yol xəttinin inşası da nəzərdə tutulub. Beləliklə, xəritədən silinən dəmir yol xətlərimiz azadlığına qovuşacaq. Azad olunan torpaqlarımızda onların əhəmiyyətindən ətraflı Ruslan Eldaroğlu danışacaq. Yeganə tapdığım əşya, yəni predmet. Bax budur, bir dənə kastır. Burada heç bir canlı bir şey, faktor yoxdur. 30 illik işğalın viran qoyduğu dəmir yol xətləri. Təpəciklərdən, yəni o relsin altına tökülən şebinlərdən hiss olunur ki, burada dəmir yol xətti olur. Bakıdan Naxçıvana kimi olan 538 kilometrlik dəmir yolu xətti işğala görə Horadiz stansiyasına kimi qısalmış oldu. Bu illər ərzində Horadizdən Ağbəndə qədər olan 100 kilometrlik xətt tamamilə sıradan çıxarılıb. Stansiyalardan isə əsər əlamət qalmayıb. Xətt boyu 11 stansiya mövcud olub. Ərazidə 142 dəmir beton, 3 taxta körpü və 1 tunel olub. Ümumi mənzərə stansiyalarda eynidir. Bizim olduğumuz Mincivan stansiyasında bu hissə dəmir yolu xətt olub və göründüyü kimi də ağaclıq, kolluq basmış bir ərazini xatırladır. Sanki bu ərazidə indiyənə qədər belə bir nəqliyyat növü olmuyor. ...93-cü ilin yaz aylarına kimi Mincivan başı sərnişin qatarı işlədi. Oktyabr ayında biz qaçqın düşdük. Mincivan stansiyası bu xətt üzərində əhəmiyyətli məntəqə olub. Ermənistanın Qafan stansiyası ilə birbaşa dəmir yolu da Mincivandan keçib. İndi isə bu stansiyadan yalnız uçuq divarlar, ətrafa səpələnmiş dağıntılar nişanədir. Araz boyu Ermənistanla sərhəddə kimi olan Bartaz, Ağbənd stansiyaları da xəritədən silinib. Yalnız cığırı izi qalıb bu xəttin. Horadiz-Ağbənd dəmir yolu xəttinin bərpası və hətta bu yolun Naxçıvana dək uzanması birbaşa Prezident İlham Əliyevin səyi nəticəsində mümkün oldu. Məhz onun prinsipial mövqeyi ilə üçtərəfli bəyanatdan Naxçıvana nəqliyyat dəhlizinin açılması məsələsi xüsusi bənd kimi salındı. Bu da regionun inkişafına əvəzsiz töhfə verməklə yanaşı, Naxçıvanla quru nəqliyyat əlaqəsinin gücləndirilməsi baxımından da önəmlidir. Bu layihənin təməl qoyulması da məhz Prezident İlham Əliyevin iştirakı ilə gerçəkləşdi. Bu dəmir yolu xəttinin təxminən 50 kilometrlik hissəsi, Soltanlı, Xələfli və Qumlaq stansiyalarına qədər olan hissə Xudafərin və Qız Qalası su elektrik stansiyalarının tikilişi ilə bağlı tamamilə öz xəttindən çıxarılıb və su altında qalıb. Dəmir yolunun bu hissəsi layihədə də nəzərə alınıb. Üç stansiyanı birləşdirəcək yeni yol kənar ərazidən keçməklə çəkiləcək. Naxçıvana dəmir yolu xəttinin bu illər ərzində bağlı qalması şərqdən qərbə bir yol, bir kəmər layihəsinin icrasını da gecikdirir. Regiona geo-iqtisadi baxımından xüsusi əhəmiyyət verə biləcək bu layihənin icrası ilə Türk dünyası, eyni zamanda Azərbaycan vasitəsilə Türkiyənin şərqə doğru yüklərinin daşınmasına da xüsusi bir önəmi rol olacaq. Türkiyənin bu xəttdə birləşməsi üçün Qarsdan Naxçıvana yeni dəmir yolunun inşası da planlaşdırılır. Layihənin icrası üçün Naxçıvandakı mövcud dəmir yolu xətlərinin yenilənməsinə ehtiyac var. Beynəlxalq analitiklərin hesablamalarına görə Qars, İğdır, Culfa, Mincivan dəmir yolu xəttinin 400 kilometrlik hissəsinin tam müasir formada qurulması üçün təxminən 400 milyon dollar vəsait lazımdır. İllik 10 milyon ton yük daşınacağı təqdirdə istismarının 13-cü ilində mənfəət əldə olunacağı gözlənilir. Layihənin iqtisadi üstünlükləri qədər onun siyasi çəkisi də əhəmiyyət kəsb edir. Bu dəmir yolu ilə
Azərbaycan sözün hər iki mənasında tarixi ipək yolunu Poladdan çəkəcək.